Müsliflər salamlayıram, musiqiçilər salamlayıram, Naim xanım sizi salamlayıram. Azərbaycanın bütün bölgələrindən səs gəlirəm, xüsusən də Kəlbəcərlərdən və Bərdəlilərdən. 10 nömrəli iştirakçıyam. Yaxşı. Təşəkkür, təşəkkür, Tunar Kəlbəcərli. Bu gözəl balamızdan gələcəkdə çox gözəl müğənni olacaq Allah qoysa. Bunda o səliqə var, o ləngərlik var. Maşallah. Səsində də, bəli, səsində də yağzı, qaymaq, maşallah, bal var.